Salam əziz dostlar, əziz Ağdamlılar. Bura işğaldan azad olunan Ağdam rayonu Kəngərli kəndidir. Doğrudan da Kəngərlidə çox möhtəşəm bir kafe açılıbdır. Burada işləyənlər hərbiçilər üçün möhtəşəm bir kafedir. Doğrudan da heç bir çox bölgələrimizdə belə lüks, belə gözəl, belə maraqlı bir kafe görməmişdim. Kəngərlidə gördüm, həqiqətən də içinin dizaynı çox lüks, möhtəşəmdir. Hər biriniz dəvətlisiniz.